ailəliyəm, 5 uşağım var. Ailə vəziyyətim çox ağırdır, çox çətinliklə dolanan. Ünvanlı sosial yardıma müraciət edirəm elektron formada imtina cavabı verirlər. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Mənim 5 uşağım çörək, normal çörək tapıb yeyə bilmir. Goranboy rayon sakini Vamiq Vəliyev bildirir ki, onun 5 az yaşlı övladı var və dolanışığı çox aşağıdır. Onun sözlərinə görə ünvanlı dövlət sosial yardım almaq üçün müraciət etdikdə isə ona imtina cavabı verilib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Goranboy rayonunun Baxçakü kəndində yaşayıram. Ailəliyəm, 5 uşağım var. Ailə vəziyyətim çox ağırdır. Çox çətinliklə dolanan, dolanışığım çox ağırdır. Cənab Prezident, mən sizə müraciət edirəm. Sizdən xahiş edirəm. Mənim 5 az yaşlı körpə uşaqlarımın vəziyyətini nəzərə alıb öz köməkliyimizi göstərəsiniz. Ünvanlı sosial yardıma müraciət edirəm elektron formada imtina cavabı verirlər. Müraciət edirəm imtina cavabı verirlər. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Mənim 5 uşağım çörək, normal çörək tapıb yeyə bilmir. Sizdən xahiş edirəm, bu 5 uşağın müraciətini, vəziyyətini nəzərə alıb öz köməkliyinizi göstərəsiniz. Hörmətli Mehriban xanım, Allah sizi dövlətimizin üstündən əsir etməsin. Allah sizə can sağlığı, uzun ömür versin. Mehriban xanım, bu uşaqların ümidi cənab prezident və sizsiniz. Bu uşaqların vəziyyətini nəzərə alıb öz köməkliyinizi göstərəsiniz. Ünvanlı sosial yardıma müraciət edirəm imtina cavabı alıram. Bir yerdən gəlirim yoxdur. Ümid yerim bu 5 körpə uşağın ümidi sizsiniz. Qapımda xırda buynuzlu, iri buynuzlu heyvanım yoxdur. Aparam satam çörək alam uşaqlarıma. Bir yerdən bir maaş gəlirim yoxdur mənim. Cənab nazir, sizdən xahiş edirəm. Ünvanlı sosial yardıma bu uşaqların sosial yardımına imtina verməyin, verilməsin. Artıq tərəcədə sizdən xahiş edirəm, cənab nazir. İmtina cavabı verməyin. Maddi məişət yoxlanışı gəlsin, yoxlasın ki, bu uşaq hansı şəraitdə yaşayır, nə vəziyyətdə yaşayır. Maqazinə yaxınlaşıb mən çörək, ərzaq ala bilmirəm uşağıma. Borcum olduğuna görə vermirlər çörəyi, ərzaqı vermir. Artıq tərzdə sizdən xahiş edirəm, hörmətli Mehriban xanım, ümid edirəm ki, bizim, mənim 5 körpə uşağımın müraciətini nəzərə alıb öz köməkliyinizi göstərəsiniz. Çox sağ olun Mehriban xanım, çox sağ olun cənab prezident. Allah sizə can sağlığı versin. Bu 5 uşağın qısa bir zamanında ümid edirəm ki, ünvanlı sosial yardımı sizin köməkliyinizdən bərpa olunacaq.